Uzun illər işğal altında olan yaşayış məntəqələrimiz azad edildikcə məcburi köçkün statusunda olan soydaşlarımızın sayı azalır. Arzudan arzu doğur deyiblər və indi onların arzuları tezliklə Böyük Mərcanlıdakı evlərinin bərpa olunması və doğma yurdlarına qayıtmaqdır. 27-ci -si, sentyabrdan hələ qabaq 25-i, 26-sında bura başladılar e, xırda və iri çaplı silahlardan atəş açmağa. 27-sində artıq kəskin çəkil aldı. Onlar artıq bizim kəndə atmağa başladılar. Ordumuz bizim gözümüzün qabağında ək hücuma keçdi və onlara tutarlı cavab verərək yerində oturtdular. Hətta həmin gün bir neçə kəndimizi işğaldan azad elədilər. Ordumuzun qəhrəmanlığından danışdıqca sevincdən gözləri gülür ataçi müəllimin. Çünki illərin həsrəti sona yetir artıq. Bu istiqamətdə ilk azad edilən kəndlərdən olan böyük mərcanlı sakinlərin arzusu isə tezliklə ata-baba yurdlarına geri qayıtmaqdır. Gedəcək tezliklə Allah qoysa biz kəndimiz yaxın kəndimizə gedəcəyik özümüzə. Sağ olsun ordumuza var olsun, pərəstimiz sağ olsun. Nə qədər məsafə var burdan? Burdan 5-6 km göt özümüzün havasını alırıq burdan. İşğal altındakı digər şəhərlər və kəndlərimizdən olan soydaşlarımızın da məcburi köçkün statusundan çıxacağı gün uzaq da deyil və ilə həmin torpaqlarımızda da həyat tezliklə öz axarına qayıdacaq. Digər sosial obyektlər kimi uşaq mərcanlıda poçt şöbəsi 2016-cı ildə Lələtəpə zəfərindən sonra Uşaq Mərcanlının yenidən qurulması ilə fəaliyyətə başlayıb. Lakin Azərbaycanın 20% işğalda olduğuna görə burdan yalnız 80% ərazimizə poçt göndərişləri göndərmək mümkün olub. Sentyabrın 27-sində Azərbaycanın əks hücumu ilə ilk azad edilən kəndlər Üzjar, Böyük Mərcanlı, daha sonra isə Cəbrail şəhəri və digər yaşayış məntəqələrimiz azad edildikcə həmin siahət daha da genişlənib. Tezliklə bu boş şöbəsindən Şuşa, Laçınə məktub göndərilməsi ümidi ilə Şöhret Evazov, Vüsal Quliyev, İTV Xəbər, Cəbrail, Cucuq Mərcanlı.